Selam aleyküm kardeşim. Aleyküm. Yusuf kendine enerji gidebilir. Yusuf ya. Evet. Kardeş. Yusuf ya bak buradan belə çıxırsan bu yolu. Belə düz yuxarı, oradan qabaqdan sola dönürsən. Quruq görəsən də. Quruqdan elə bir ki, oradan bir dənə sola. Hı. Elə bir ki, yol görəsən də. Oradan da düz axıra kimi Yusuf. Bildin də belə. Quruqdan qabaq, sonra da sol tərəf. Bildin də, quruqa çatıb. Quruqdan elə bir ki, çatan kimi qabaq, sol, sonra da sağ, yuxarı. Hı. Hı. Çox sağ ol. Başa düşdün də. İnşallah taparsın. İnşallah, çox sağ ol. Düz idim ya Rab, elə getdilər. İndi oradan çıxsa quruqu görəcək deyək. Oradan da gedib çıxa bilər də. Bitdən səhv yol azı da girərmi? Yəqin taparlar dedi bizlərə. Hə, yaxşı bura, problem yoxdur, yox. Salam aleyküm, qardaş. İlhüseyin necə gedə bilər? Düz yuxarı qardaş. Düz yuxarı. Oldu qardaş. Çox sağ ol bura. Qardaş, salam aleyküm. Aleyküm salam. İllüsiyə necə gedə bilər? Hara? İllüsiyə necə gedə bilər? Qardaş, mailə gəl ki, abrə Yusuf da. Ya mailə gəlməyəm, sadəcə gəl, elə bir ki, abrə Yusufdur. Oldu da, bildik də, elə. Qardaş, belki sən bilərsən. İllüsiyə necə gedir? Yusuf ya. Ha kardeş imkan verin de. Abla da yok da. Statistikaya göre rayonumuzda her 10 nəfərdən 9-undan Yusuf'un yeri soruşulmaqdadır. Kim ne istəyir desin. Siz navigatorunuzu qoşun.